Sayı azaldıqca həyəcan da bir qədər artır. Amma düşünürük ki, hazırda qarşınızda çıxış edəcək Nisbət Sədrayeva bütün bu həyəcana dəf edəcək və layiqincə ifasını təqdim edəcək. Qarşılayaq.
çeşmimi hər kəs görə bilər dərdim. Sevişkən çeşmimi hər kəs görə bilər dərdim. Aşikar edən səni deyən mən bu qəm yükünü çəkməyə rəva bildin, salıb məlamətə, salıb məlamətə, həmişə sar edən səni deyən. Əslidən xoş deyil fəzayın könlümü rəşki bahar edən səni deyil qubarı qübar edən sənədən mənaya mayan səbəb nə oldu ki səbəb nə oldu ki peymanı əhdi səndir döyən vəfabı əhdə əzər aşkar edən səni əzizim aləmi deyən natəvan müsalinlə əzizi aləm idi natəvan salinə çəkinməz əllətin çəkinməz əllətin həcranı xar edən səni dünyanı
gözəlim qəlbimlə bağlıyam sənə. Əziyyət verən sevən sevənə. Gözəlim qəlbimlə bağlıyam sənə. Əziyyət verən sevən sevənə. Yandırdın qəlbimi aman, ey qaşar çaman, məni dərdə salan. Yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Yandırdın qəlbimi aman, ey qaşar çaman, bu eşqimə inan. Yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Görməyəndə fənadır halım, intizarda qoyma gəl qadan alım. Səni görməyəndə fənadır halım, intizarda qoyma gəl qadan alım. Yandırdın qəlbimi aman, ey qaşar kaman, məni dərdə salan. Yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Yandırdın qəlbimi aman, ey qaşlar kaman, bu eşqimə inan. Yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Thank you.
Nisbət Sədrayeva, bugün dinləmələrdə Muğam müsabiqəsinin ən gözəl mənzərəsi yarandı. Münsiflər yekdilliklə hamı 10 balla qiymətləndirdilər. Təşəkkür edirik. Beləliklə...